4 otaqlı, əşyalı, texnikalı, yeni təmirli, 180 kvadrat metr sahəsi olan mənzil satışa çıxıb. Mənzillə ümumilikdə gəlin tanış olaq. Bura gördüyünüz mənzilin koridor hissəsidir. Burada mənzilin giriş qapısı. Giriş qapısından sağda divar içi qardırob dolablar yığılıb. Burada açarlıq və dresuar isə, o cümlədən də otaqların bölgüsü. Burada mənzilin qonaq otağı yerləşir. Bura uşaq otağı, mətbəx, sanuzel və hamam otağı, o cümlədən də qoşa yataq otaqlarından ibarətdir. İndi isə mənzilin qonaq otağına keçid eləyək. Qeyd edeyim ki, mənzildə bütün əşyalar, avadanlıqlar qiymətə daxildir. Kondisionerlər, TV, qabüyan, soyuducu və s. bütün avadanlıqlar yerləşdirilib. Divan, kreslo, jurnal, masa və s. və axır fərq yoxdur. Ümumilikdə nə görsəz qiymətə daxildir. Qonaq otağı gördüyünüz kimi en uzunluq nisbəti ideal vitraj pəncərəsi. Ümumilikdə hər şey həqiqətən ideal olan mənzillərdəndir. Qiymət də olduqca sərfəlidir. Videonun sonunda sizə izah eləyəcəm, özünüzdə şahid olarsınız. Keçid eləyək buradan mənzilin mətbəx hissəsinə. Mətbəx hissəsi də yenə də əvvəl qeyd etdiyim kimi əşya avadanlıqla tam olaraq təmin olunub. Gördüyünüz kimi membran mətbəx mebeli yığılıb, paltarıyan maşın, qabıyan maşın, mərmər tökmə sinəlik, sobalarımız, soyuducumuz və s. və axır hamısı da LG, Samsung, Bosch və s. markalara məxsusdur. TV institüt bölgə bu hissədə yığılıb. Gördüyünüz kimi gözəl bir taxta panel ilə birlikdə. İndi isə keçid eləyək mənzilimizin yataq otaqlarından birinə. Burada isə mənzilin əsas otağı yerləşməkdədir. Master bedroom, daxilində sanuzel qovşağı var. Gördüyünüz kimi buranın da en uzunluq nisbəti olduqca idealdır. Gözəl, bu hissədə divar içi qardırob yerləşdirilib. Burada belə bir mərmər panel. Burada isə makyaj masası yerləşdirilmiş vəziyyətdədir. TV, çıxış və s. hər şey burada quraşdırılıb. Burada isə mənzilin sanitar qovşağı yerləşməkdədir. Gördüyünüz kimi hamam otağı, duş kabin, unitaz və s. hər bir şey yerində quraşdırılıb. Burada da mənzilin ikinci əsas yataq otaqlarından biridir. Buranın en uzunluq nisbəti də olduqca idealdır, hətta böyükdür demək olar. Bu hissədə gördüyünüz kimi kondisioner burada quraşdırılıb. Makyaj masası burada yerləşdirilib. Taxt və s. tam əşyalı və texnikalı bir mənzildir. Burada da belə bir divar içi qardırob yerləşdirilib. Daxilində işıqlar. 4 dörtlük mənzildir desək, yanılmarıq. Belə, qaldı son olaraq göstərmək istədiyim uşaq otağı. Uşaq otağı da ideal ölçülərə malikdir. Proyekt tam yel çəkən mənzildir. İki istiqamətdə baxır. Həm həyətə, həm yol istiqamətində. Belə, burada da belə bir dizayna üstünlük verilib. Divar içərisində həm mebel yığılıb, qardırob hissə və yataq başlığı da mebelin daxilində quraşdırılıb. Fərqli bir dizayndır. Hər zaman rast gəldiyimiz dizaynlardan deyil. Mənzillə ümumilikdə demək olar ki, tanış olduq. Son olaraq qaldı mənzilin sanitar qovşağı və hamam otağı. Burada mənzilin sanitar qovşağı yerləşməkdədir. Gördüyünüz kimi belə bir normal ölçülərə sahibdir. Kvadrat ölçüsü var. Burada isə mənzilin hamam otağı yerləşməkdədir. Olduqca genişdir. İstər duş kabin, İstərsə də əlcüyan hissə moydadır, kifayət qədər geniş ərazidə yerləşdirilib. Gəldik ən maraqlı suala, mənzilin qiymətinə. Mənzilin qiyməti həqiqətən də olduqca münasibdir. Mənzilin qiyməti 650.000 manatdır, 181 kvadrat metr sahəyə malikdir, mərtəbəsi də idealdır, binası da idealdır və olduqca geniş həyətyanı sahəsi var, yeraltı qaraj və s. Liftlərin keyfiyyəti, bunlardan da ümumiyyətlə danışmağa dəyməz, hər şey idealdır. Sağ olun, gələn görüşlərdə görüşərik.